rəngi bəyənirəm bəyənməyinə, amma ara sıra bu rəngi bir aşiq oluram. Belə bir xoşum gəlir, bilmirəm, paltardan asılıdır. Yəqin ki, bu 100% paltardan asılıdır. Paltar xoşuma gəldi. Qiyməti 20 manatdır. Çiyin hissəsi kəmərlidir, paltarın standart ölçüdədir, amma stricliyi var. Bu hissədə 20 manata başqa paltarlarımız da var. Həm krasovka ilə, həm də kablukla geyinə biləcəyiniz, nə qədər ürəyiniz istəsə, burada rahat stric materialda libaslar var. Keçən il çox satdıqlarımızdan bu ildə gətirmək qərarına gəldik. Çünki sevdiniz, bəyəndiniz, qiymətdəki münasibdir. Yenə də eyni qiymətdir, heç qiymət zada dəyişmir. Cəmi 20 manata ön hissəsi kupkalı olan bu rahat geyimimizi əldə edə bilərsiniz. Kablukla da, krasovka ilə də rahat-rahat geyinə biləcəksiniz. 4 dənə rəngi var. Tünd göy, qara, boz və üzərimdəki bordo rəngi. Amma bu sport geyimimin fərqi ondadır ki, deməli, yan hissədən büzməlidir. İstəsəz yığa bilərsiniz bu hissədən, sağdan və soldan. Rəngləri də 3 dənədir. Qarası, sin rəngi, bir də üzərimdəki boz deyəcəkdim. Dedim bozu, göyü, sinisi, yəni. Bir də üzərimdəki qarası. Belə deyəcəkdim. Qiymət də 18 manatdır. Keçən il bu cinsdə ondan nə qədər satdıq? Demək olar ki, keçən il yay qutardı. Hələ payıza qədər satdıq bu donlardan. Çox qəşəng cinsdə ondur. Qiyməti yenə eyni qiymətədir. Heç bir dəyişən qiyməti yoxdur. Heç bir artım falan yoxdur. Qiymət eyni qalır. Yaxınlaşıb mağazamızda üzərinizdə geyinib rahat kabinlərimizdə baxa bilərsiniz. Çatdırma vasitəsilə səhər saat 9-dan axşam saat 9-a qədər olduğunuz ünvana qədər göndərə bilərik. Ən zövqlü, ən şık gündəlik geyinə biləcəyiniz libaslar bizim mağazamızdadır. Ön hissəsi zamoklu yeni sport geyimim var. Rahat, həm də şıqdır, qəşəngdir. Qiyməti 23 manatdır. Standart ölçüdədir. Baxın, 3 dənə rəngi var. İndi baxın, siz hansı rəngini bəyənirsinizsə, ya onu sifariş verin, ya da vaxtınız varsa, durun gəlin bizim mağazamıza. Bunu geyin, get marketə, geyin, get qonşuya, nə bilim, geyin evdə özün üçün gəz, çox rahat. Bu hamilə qızlarımız da alıb geyinə bilərlər. Standart ölçülüdür. Rəngləri ilə bərabər mağazamızın yeni gələnlərindəndir. Elə özlərinə hamilə demişəm, happy yazdıq. Məncə ana olmaq sizi ən xoşbəxt eləyən şeylərdən biri. Zaten A da var, üstündə ana da sözünə uyğun gəlir heç bir şey. Gəlin mağazamızdan alın. Bugün yenidən sizə yapışqan qaşlı bir libasla gəlmişəm. O libas ki, siz onu gündəlik həyatınızda krasovka ilə falan geyinsəz çox qəşəng görsənəcək. Materialı çox qəşəngdir. Qiyməti zaten görürsünüz videonun üzərində 20 manatdır. Standart ölçülüdür. Məncə bu qiymətə bu paltar, bu rahat paltar çox yaxşı bir seçim olacaq. Mağazada təkcə bu yox, minlərlə libaslarımız var. İstər sport olsun, istər ziyafət geyimlərimiz olsun, nə qədər ürəyiniz istəsə var. Daha nə istəyirsiniz? Sizə çantaya qədər kombin eləyirəm ki, rahat belə gəlib alıb gedəsiniz. Bir də əziyyət çəkib axtarmayasınız. Bu günlərim gələn yeni bir remenli, yəni kəmərli, remenli, 2 ildə birinci əvvəlki kəmərə remen deyirəm. Kəmərli 30 manatlıq libasımız var. İç hissəsi libasımın astarlı, sağda solda da cibləri var bu hissədə. Bu da sizə libasımın süd rəngi, bir dənə də bej rəngimiz var. Bu paltar alınmayası kimi paltar deyil, bu paltar alınmalıdır. Çünki həm qiyməti münasibdir, həm görüntüsü çox qəşəngdir. Belində kəməri var, hər birinin belində kəməri var. Maşallah olsun, rəngləri də ürəyiniz nə qədər istəsəz var. Baxın, narıncı rəngi. Baxın, ölçü iləndir, hə, ölçü iləndir, M ölçüdən başlayır. Qara rəngi var, çox qəşəngdir. Hələ zaqarda olan xanımlar, orada bir dənə xanım var, zaqardır. Ona da çox qəşəng yaraşır. Xaki rəngi, mən xakini zaqarından çox sevirəm. Baxın, bardo rəngi, əsl belə xanım, xatın belə libasdır. Belə yaşılı var, salatlı rəngi, çəhrayı rəngi var. Buyurun, baxın, bir dənə də göy rəngimiz var. Ön hissəsində sağda və solda cibləri var. Paltarımın arxa hissəsi sadədir. Bu paltar alınmayası kimi paltar deyil, bu paltar alınmalıdır. Çünki həm qiyməti münasibdir, həm görüntüsü çox qəşəngdir. Belində kəməri var, hər birinin belində kəməri var. Maşallah olsun, rəngləri də ürəyiniz nə qədər istəsəz var. Baxın, narıncı rəngi. Baxın, ölçü iləndir, hə, ölçü iləndir, M ölçüdən başlayır. Qara rəngi var, çox qəşəngdir. Hələ zaqarda olan Xanımlar, orada bir dənə xanım var, zaqardır. Ona da çox qəşəng yaraşır. Xaki rəngi, mən xakini zaqarından çox sevirəm. Baxın, bardo rəngi, əsl belə xanım, xatın belə libasdır. Belə yaşılı var, salatılı rəngi, çəhrayı rəngi var. Buyurun, baxın, bir dənə də göy rəngimiz var. Ön hissəsində sağda və solda cibləri var. Paltarımın arxa hissəsi sadədir.